Bakı ilə sülhün bərqərar olmasına və münasibətlərin tənzimlənməsinə kömək edə biləcək 3 əsas prinsip razılaşdırıldı və tərəflər bu prinsiplərə əməl etsələr, sülh müqaviləsinin imzalanması reallaşacaq. Ermənistanın baş naziri Nikol Paşinyan bu sözleri oktyabrın 30-unda parlamentin daimi komissiyalarının birgə iclasında 2024-cü il dövlət büdcəsi layihəsinin müzakirəsi zamanı çıxış edərkən səsləndirib. Hər dəfə yarımçıq sülh çıxışları edən Paşinyan bu dəfə də ənənəsinə sadiq qaldı. Çox təəssüf ki, Paşinyan sülhlə bağlı açıqlamalar verəndə Azərbaycana aid olan, hazırda anklav vəziyyətinə düşmüş Azərbaycan torpaqlarını unudur. Sərhədlərin delimitasiya, demarkasiyası məsələsinə gəldikdə isə onu yarımçıq şərh edir. Azərbaycanla razılaşdırılmadan 1975-ci ildə güya ki, mövcud olan xəritə əsasında delimitasiya, demarkasiyanın aparılmasından danışır və eyni zamanda Zəngəzur dəhlizindən keçəcək nəqliyyat, enerji və dəmir yol kommunikasiyalarını dilə gətirmir. Müharibədən ötən 3 ilin təcrübəsi də göstərir ki, Paşinyan sülhə hazır deyil, Ermənistan bütövlükdə sülhə hazır deyil. Maraqlıdır ki, Nikol Paşinyan çıxışlarında Azərbaycanın 86,6 min kvadrat kilometrlik ərazisi tanınmalıdır desə də, ötən əsrin 90-cı illərində işğal edilmiş 8 kəndin adını belə tutmur. Naxçıvanın Kərki kəndi, Qazaxın isə 7 kəndi hələ də işğal altındadır. Ermənistan tərəfi hesab edir ki, həmin kəndlər Azərbaycana qaytarılsa, İrəvan-Tiblisi avtomobil yolu hər iki tərəfdən bağlanacaq. Kərki kəndi qaytarılacağı təqdirdə isə İrəvan-Zəngəzur yolu Azərbaycanın nəzarətinə keçəcək. Digər tərəfdən hər fürsətdə Almata bəyannaməsinə sığınan Ermənistan unudur ki, sərhədlər delimitasiya və demarkasiya ediləcəksə, bu yalnız razılaşdırılmış ortaq xəritə əsasında aparıla bilər. Ermənistan ilə 91-ci ilin Almata sazişinə dair bəyanatın üzərindən sərhədlərin tanınmasını istəyir Azərbaycan. Təbii ki, indi biz Demokratik Azərbaycan Respublikasının varisləri olduğu üçün ərazilərin, xüsusən də Zəngəzur bölgəsinin Azərbaycanın zamanında Azərbaycanın əraziləri üzərində olmasını, Ermənistan tərəfindən yanaşmasını da sahədə görmək istəyirdik. Xüsusən də indi Qərbi Zəngəzur İctimai Təşkilatının da artıq beynəlxalq qurumlar tərəf olaraq qəbul etməyə başlayıblar. Ona görə də hələ bizim Zəngəzur üzərindən Ermənistanla müzakirə edəcəyimiz məsələlər tam başa çatmayıb. Xüsusən də Ermənistan orada bizim zamanında qaçqın köçkün düşmüş Ermənistandan Azərbaycana köç etmiş əhalinin geriyə qaytarılmasına dair yanaşmasını necə sərgiləcəyini biz qiymətləndirməliyik. Təəssüf ki, erməni başnazir son vaxtlar hər nə qədər müxtəlif platformalarda sülh çıxışları ilə gündəmə gəlsə də, hələ ki, sülh adına əməli addımlar sərgiləmir. Hər fürsətdə sözündən dönən, regional məsələyə kənar vasitəçi daxil etməyə cəhd göstərən, hazırda da ağa axtarışına çıxan Ermənistan, yaxşı olardı ki, Azərbaycanın səbrini çox sınamasın, sentyabr ayının antiterror tədbirlərini bir daha gözdən keçirsin.